Erməni ordusunda şok qalmağa, əsgərlər öz zabitlərini güllələdi. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Bugün günorta saat 16:15 radələrində Qarabağdakı qanunsuz erməni silahlı birləşmələri səngər qazaraq möhkəmləmə işləri apardıqları müşahidə edilib və bu işlərin qarşısı dərhal alınıb. Alpaz xəbər verir ki, bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Erməni mediası isə orduda ciddi problem olduğunu yazır. Ermənilərin Armdayli AM saytı bildirir ki, Ağdamda yerləşən hərbi hissədə erməni əsgər və zabitlər arasında problem yaranıb. Əsgərlərin zabitləri atəş açması nəticəsində 1981-ci il təvəllüdlü Qarabağdakı qanunsuz silahlı dəstənin polkovnik leytenantı Xaçatur Qaqiq oğlu Xaçatryan ölüb, daha 4 zabit isə ağır yaralanıb.